Azərbaycana yaşı 10 ildən çox olan minik avtomobillərinin gətirilməsinin məhdudlaşdırılması barədə qərarın ölkənin ən çox avtomobil idxal etdiyi Gürcüstanın maşın bazarına da təsirsiz ötüşməyəcəyi gözlənilir. Gürcüstanın Avto İdxalçılar Assosiasiyasının sədr müavini Aleksey Nonyadze Mediapostun yerli bürosuna müsahibəsində gözlənilən təsirlər və avtomobil idxalı sektorunun üzləşəcəyi problemlər barədə danışıb. Onun sözlərinə görə Gürcüstandan Azərbaycana il ərzində ixrac olunan avtomobillərin ümumi sayının təqribən 15-20%-ni 2013-cü ilə qədər istehsal olunanlar təşkil edib. Qərar əlbəttə ki, Gürcüstanın maşın idxalı sahəsinə maddi zərər vuracaq. Lakin müəyyən müddətdən sonra uyğunlaşma baş verəcək. Problem ondan ibarətdir ki, qərar gözlənilmədən qəbul edilib və bir aydan sonra qüvvəyə minəcək. Uyğunlaşma üçün müddət demək olar ki, yoxdur. Minik maşınlarının idxalı üçün təxminən ən azı 4 ay tələb olunur. Maşini находится в дороге где-то приблизительно минимум 3 месяца, 4 месяца. Assosiasiya nümayəndəsi deyib ki, qərara görə Gürcüstanın avtomobil idxalçıları üçün xərclər 2 dəfə artacaq. Aleksey Nonyadze bildirib ki, 2013-cü ildən sonra istehsal olunmuş avtomobillərin qiymətinin baha olmasına görə Azərbaycanda Gürcüstandan həmin maşınların gətirilməsi üçün tələbatın nə qədər yüksək olacağı bilinmir. O, köhnə avtomobil modelləri üçün Gürcüstanın ehtiyat hissələri bazarında defisit və qiymət artımını da proqnozlaşdırır. Müsahibimiz həmçinin bildirib ki, Gürcüstanda da analoji qərarın qəbul olunacağı elan edilib. Если честно, это анонсировали только. Gürcüstan hökuməti belə bir təşəbbüs səsləndirib. 2013-cü ilədək istehsal olunmuş avtomobillərin idxalını 2024-cü ildən qadağan olunacağı gözlənilir. Lakin qanunvericilik layihəsi hələ parlamentə daxil edilməyib. Qadağanın qüvvəyə minməsi üçün 2-3 illik keçid dövrü tələb olunur ki, həm hökumət, həm də vətəndaşlar uyğunlaşa bilsin. Не только бизнесу, но и как бы и гражданам Грузии тоже. Qeyd edək ki, Azərbaycan Gürcüstandan avtomobil ixracı üçün əsas bazarlardan biridir. Gürcüstanın Milli Statistika İdarəsi məlumatına əsasən, bu ilin yanvar-fevral aylarında Azərbaycana 62,1 milyon Amerika Birləşmiş Ştatları dolları dəyərində 4820 ədəd avtomobil ixrac edilib. Azərbaycan bu göstərici ilə hesabat dövründə qonşu ölkədən ən çox avtomobilin ixrac edildiyi ölkə olub.